Bu məsələ ilə bağlı sizinlə çoxsaylı müzakirələr aparmışıq və indi də yeni informasiya çıxdı ortaya ki, Azərbaycan və Türkiyə arasında hərb sferasında strateji yol xəritəsi hazırlanır. Necə fikirləşirsiniz? Bu strateji yol xəritəsinin komponentləri, detalları, üzdə olan nüanslar nələrdən ibarətdir? Şimdi çok genel başlıklarla bahsedelim. Çünkü malum ticari sır, burada bir neticede bir ticari ilişki doğacak. Ve bu ticari ilişkiler malum işte önemli sırrı biri içine barındırıyor. Ama aynı zamanda bir de askeri sır, yani yapacağınız o çalışmalar. Çünkü bu teknoloji gerçekten bütün dünyanın birbirini takip ettiği, birbirini kovuşturduğu ve aynı zamanda da koşturduğu bir teknoloji. Ama şükürler olsun Türkiye bu konuda yani son zamanlarda çok ciddi mesafeler kat etti. Ki keza Azerbaycan da öyle, canı Azerbaycan. Şimdi burada doğru olan ne? Bir NATO benzeri Turan ordusu, Türk birliğini hayata geçirmek. Ama bu ordunun da kendi ayakları üzerinde duracak bir teknolojide altyapısını yapmak. Şimdi Türkiye bu konuda Türk dünyasına, Türk birliğine hizmet edecek önemli bir aşamayı geçti. Yani bugün %70-80'e yakın milliliğe dayanan ve sınıfının da en iyisi olan gerek kara, gerek hava, gerek deniz kuvvetlerinde aktif kullanılan bir teknoloji şu an artık biz kullanmaya başladık. İnsansız deniz araçları, insansız denizaltılar, yine aynı şekilde karada insansız mayın temizleme araçları, insansız tank gibi birçok hadise bu teknoloji anlamında Türkiye'de şu an proje halinde. Ciddi de bir noktaya geldi. Keza havaya geldiğiniz takdirde İHA'lar, işte Kızıl Elmalar, Akıncılar, bunlar hava anlamında çok ciddi mesafeler kat ettiren projeler. Burada doğru olan bunu %100 yerlilikle karşılayabilmek bu projeyi. Şimdi burada %100 yerli derken %100 sadece Türkiye'den kaynaklanan bir kaynağı konuşmuyorum ben. Örneğin Türkiye %70'lere vardı. Bu kalan %30 eğer Azerbaycanlı kardeşlerimizden, can Azerbaycan'dan tedarik ediliyorsa Türk milleti nezdinde bu %100 yerlidir. Çünkü ha Azerbaycan ha Türkiye, hiç bunun farkı yok. Ette tırnağı az. Aynı şekilde Azerbaycan da bu teknolojiyi şüphesiz orada da pırıl pırıl Türk beyinleri var, gençler var. O da çok önemli hamleler ve projeler geliştiriyor. Burada doğru olan akıl bu iki gücü birleştirmek ve birbirinin eksiğini tamamlayacak şekilde de yeni bir sürece evrilmek. Hatta diğer Türk devletlerini de işin içine katmak. Ki Kazakistan'da da bu konuda önemli gelişmeler yaşanıyor. Hem o projenin ortak üretim hem de işte buradaki o işbirliği anlamında. Biz bunu Şuşa beyannamesinin temelini attık. Sizin de dediğiniz gibi daha önce defalarca yayın yaptık ve hep vurguladığımız şuydu. Şuşa beyannamesi gelecekte Türk dünyasında bayram olarak kutlanacak bir gün dedik. Hala da aynı yerdeyiz, aynı fikirdeyiz. Çünkü gerek Sayın Aliyev, gerek Sayın Erdoğan bölgenin kaderini değiştirecek. Hatta dünyanın kaderini değiştirecek çok önemli işlere imza attılar. Ve bu Şuşa beyannamesi Allah nasip ederse onun doğrultusunda adımlar atılıyor. Çok daha ileri seviyelere getiriliyor. Ve zaten aslında şu anki o savunma sanayindeki işbirliğin temeli de o yılda o anlaşmayla birlikte atıldı. Şimdi burada ifade ettiğiniz gibi işte görüyorsunuz, ekranda da izleyenler rahatlıkla görebiliyor. Sadece insansız değil, bütün harp silah araç gereçlerinde Türkiye gerçekten ciddi bir noktaya getirdi meseleyi. Burada biz Azerbaycanlı kardeşlerimize her türlü bilgiyi, her türlü belgeyi ve her türlü teknolojiyi paylaşıyoruz. Yetmedi. Teknofest geçtiğimiz günlerde Azerbaycan'da hatırlarsanız çok önemli bir fuar gerçekleştirdi. O fuarda ciddi görüşmeler yapıldı. Sadece askeri anlamdaki bu projelerde yüzlerce şirketimiz Azerbaycan'la bir takım ticari ilişkilerin altyapısını yaptı. Bunlar şu an o ilişkiler anlamında önemli mesafeler kat ediyorlar. Ve işte bu teknoloji, hani çok girift, kozmopolit teknoloji iki ülke arasında inşallah öyle bir noktaya gelecek ki bir saat gibi, bir orkestra gibi işleyecek, doğru konuma getirilecek. İşte ondan sonra zaten bunun oturup keyfini süreceğiz. Ne olarak? Askeri açıdan bir güç olarak. Ne olarak? Ekonomik açıdan da büyük bir güç olarak. Çünkü bunun dünya pazarıyla da tanışmış olması, tanışacak olması hem Azerbaycan'a hem Türkiye'ye çok ciddi ekonomik katkılar sağlayacaktır. Önemli gelir kaynağı olacaktır. Dolayısıyla şu an için askeri anlamda başarısını yaşayan, bunun keyfini süren Azerbaycan ile Türkiye yakın gelecekte bunun ekonomik anlamda da
büyük mükafatını alacaktır. Buna bu gözle bakmakta fayda var. Bəli, Coşkun Bey, sözünüzə qüvvət. Bu infrastrukturun belə deyək, qurulması, möhkəmləndirilməsi və ardınca isə bunun avtonom şəkildə öz-özünü idarə eləyəcəyi və yaxud da mexanizmin effektiv şəkildə işləyəcəyi müjdəsindən xəbər verir. Təbii ki, indi nə edə bilsə edəcəyi, daha sonra isə bunun bəhrəsi, bundan bəhrənəcəyi biz necə deyərlər. Daha bir məsələ bizim üçün vacibdir. Bu da Azərbaycan və Türkiyə Müdafiə Nazirlərinin ADEX 2022 çərçivəsində görüşü və burada ortaya çıxan bəzi detallar. Yeri gəlmişkən, Coşkun Bey, sizdə irəlidə bir neçə sualımız olacaq məsələ bağlı. Sizin fikirləriniz təbii ki, bizim üçün maraqlıdır. Bizimlə hazırda əziz tamaşaçılar canlı bağlantı hərbi ekspert Elxan Şıxəliyevdir. Elxan müəllim, xoş gördük sizi. Hər vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyir. Elxan müəllim, biraz əvvəl də barəsində danışdığımız kimi ADEX 2022 4-cü Azərbaycan Beynəlxalq Müdafiə Sərgisi çərçivəsində Azərbaycan və Türkiyənin müdafiə nazirlərinin görüşü baş tutub. Burada müxtəlif sferalar, müxtəlif spektrlərdə siz daha yaxşı bilərsiniz, əməkdaşlıqdan danışılıb və üstə gəldi burada texnoloji faktordan və deməli birgə fəaliyyətlərdə texnoloji avadanlıqlardan istifadə xüsusi olaraq vurğulanıb. Niyə görə indiki situasiyada texnoloji avadanlıqlara yatırımın həcminin çox olması həmin ölkənin, yatırımı çox eləyən ölkənin ordusunun da güclü olması anlamına gəlir. Bunun səbəbi nədir? Həmçinin də Azərbaycan və Türkiyənin müdafiə sferasında əməkdaşlığı ilə bağlı simkilərinizi alaq. Coşkun bəy, salamlayıram və bildirmək istəyirəm ki, fikirləri ilə tamamilə razıyam. Nə mənada, bilirsiniz, orduların döyüş qabiliyyətini əsas iki komponent təşkil edər. Birinci, ordularda xidmət edən şəxsi heyətin döyüş hazırlığı, bir də silahlanmada olan zirehli texnika və hərbi avadanlığın istifadəsi baxımından. Biz əslində 44 günlük müharibəmizdən sonraki mərhələdə nəyi müəyyən etdik? Xatırlayırsınızsa, müsahibələrin birində də cənab prezident vurğulamışdı ki, biz 44 günlük müharibəmizin hər gününü incələdik və bütün müsbət və mənfilərini masaya atırdıq. Müsbət və mənfilər nədən ibarət idi? Hansı silahların, o silahlanmamızda olan silahların artıq Azərbaycan silahlı qüvvələrindən silahlanmasının qalxması yönünə gəldiyimiz qərarlar və hansı silahların uğurlu tətbiqinə dair sahədə birbaşa əməliyyatlar teatrında tətbiqinə dair davamını gətirmək. Əslində, bilirsiniz də 44 günlük müharibəmizin gətirdiyi nəticələrdən biri də təbii ki, əsas etibarilə Türkiyə Silahlı Qüvvələrinin, Türkiyə Müdafiə Sənayesinin istehsalı olan Bayraktar TB2 pilotsuz uçuş aparatlarının 44 günlük müharibəmizin gətirdiyi nəticədə dəstəyini hamımız bilirik və biz də bilirik ki, 70% Türkiyənin özü indiki halda silahlı qüvvələrinin bütün hərbi avadanlıqları ilə təchiz edə biləcək bir alt yapıya sahibdir, yəni müdafiə sənayesində sahibdir. Eyni ilə bizdə də 2005-ci ildə Müdafiə Sənaye Nazirliyimiz qurulanda bir dənə müəssisə ilə başlayan artıq 30-a yaxın müəssisəmiz indi hərbi avadanlıqlarımızın istehsalını və əslində dünyaya da ixracını gerçəkləşdirə bilən bir vəziyyətə gəlib. İndi müdafiə sənayesinin, Türkiyə müdafiə sənayesinin istehsal etdiyi ən yeni texnologiyalarla dəstəklənən pilotsuz uçuş aparatları, uzun mənzilli uçuş aparatları, belə deyək, hərbi təyyarələr, helikopterlər də daxil bizim müdafiə sənayemizlə bərabər bir koordinasiyada gələcəkdə hər iki ölkənin silahlanmasında mövcud ola biləcək. Nədən mövcud ola biləcək? Biz əgər Şuşa bəyannaməsindən sonraki yol xəritəmizdə artıq deyirik ki, silahlı qüvvələrimiz Türkiyə silahlı qüvvələrinin MİDİM modelinə keçidini həyata keçiririksə, bu deməkdir ki, gələcəkdə bizim silahlanmada olan bütün silahlanma da Türkiyə silahlı qüvvələrinin silahlanmasında olanın eynisi olmalıdır. Təbii ki, bizim indi keçmişdən, Sovetdən sonra Rusiyadan Azərbaycanın silahlı qüvvələrinin silahlanmasında qalan analog tipli texniki hərbi avadanlığımız, xüsusən də zirehli texnika parkımız, artilleriya qurğuları parkımız mövcuddur. Birdən-birə bunun sıraşını eləmək mümkün deyil, birdən-birə keçidini mümkün deyil, amma düşünürəm ki, mərhələli şəkildə Türkiyə Silahlı Qüvvələrinin müdafiə sənayesi istehsalının məhsulları ilə bərabər Azərbaycan müdafiə sənayesi məhsullarının sintezindən ibarət bir Azərbaycan ordusu gələcəkdə və bir Türkiyə Silahlı Qüvvələri mövcud olacaq. Mən buna inanıram. Çünki siyasi
irade de ortadadır. Hərbi beyin mərkəzlərimiz de bunu destekleyecek güzdədir. Ve ben mütləq vurgulamalıyam ki, bakın, bizim çok büyük mühendis potensialımız mövcuddur. Xüsusən də hansı mühendis, mütəxəssis mühendis potensialımız? Türkiye'nin Orta Doğu Teknik Üniversitesi'ni bitirmiş, Yıldız Teknik Üniversitesi'ni bitirmiş, İstanbul Teknik Üniversitesi'ni bitirmiş. Kifayet kadar bizim gelecekte bu beyin merkezinde, xüsusilən de dediğim bu rəqəmsal texnologiyalarla destekleyecek sanayi sahalarında, istehsal sanayilerinde çalışabilecek, bu tövbəni verecek çok büyük mühendis altyapımız mövcuddur. Rus, belə deyir, Türkiye'nin bu beyin mərkəzləriyle Azərbaycanın mühendis potensialını bir ortaya getirəndə təbii ki bu bir yerdə icraata çevriləcək və bizim gələcəkdəki Azərbaycan silahlı qüvvələrimizin silahlanmasının 80-90%-nin eynisini Türkiyə necə edirsə elə olacağını mən təxmin edirəm. Və sizin de sözünüzü güvət, bu burada birgə fəaliyyət, həm təhsil sferasından tutmuş, digər sferası sizin de sözünüzü güvət, xaməlim. Coşkun bəy, sizden bilmək istediğimiz bizim için de vacib olan bir nüans var. Bu da ondan ibarətdir ki, görəsən Azərbaycan ve Türkiye arasında silah tədarükü mövzusunda biz hansı texnikaların, hansı texnologiyaların adını çəkə bilərik ki, bu həm relief baxımından vacibdir, həm hazırki situasiya ilə bağlı böyük əhəmiyyətə malikdir. Yəni, Türkiyə ilə Azərbaycanın sırf hər baxımından alıb verəcəyi prioritet olaraq nələr var? Necə fikirləşirsiniz? Teknolojik anlamında soruyorsan, bugün özellikle kara kuvvetler anlamında kullanılan birçok silah, tüfek, tabanca, top, tank gibi konularda gerçekten Azerbaycan ciddi bir noktaya getirmiş durumda meseleyi. Ki az önce değerli hocamın ifade ettiği gibi bu konuda mühendislik eğitimi almış çok pırıl pırıl beyinler var Azerbaycan'ın kendi bünyesinde halen barındırdığı. İşte bunların ülkemizdeki o teknolojide kullanılması, yani o projelerin içerisinde görev alması, bu aldığı görevi projeyi geliştirecek şekilde Türkiye'deki o diğer genç beyinlerle de buluşturması projelere inanılmazsız kazandıracaktır ve önümüzdeki süreçte de bu anlamda diğer projelerin de önünü açacaktır. Şimdi Azerbaycan'ın bugün en büyük bana göre ihtiyacı olan konu hava kuvvetlerinde bir takım silah, araç ve gereçleriydi. Bunu işte Bayraktarlarla sağladık ve ciddi de bir noktaya geldi. Azerbaycan artık bana göre sadece kendi ülkesine veya yakın civarında değil, bölgesel bir güç olarak anılıyor. Bugün o bölgede en düzenli ordu, en güçlü ordulardan biri benim Azerbaycanlı kardeşlerim. Karabağ'da bunu zaten biz meyvesini aldık. Yani bu konuda çok ciddi kazanımlar elde ettik. İşte hava kuvvetlerinde İHA ve SİHA'ların yanında, işte Akıncıların, Kızıl Elmaların da devreye alınacak olması ve gelecekte bunun Azerbaycan hava kuvvetlerinde de envantere girecek olması büyük kazanç Azerbaycan için. Yine aynı şekilde kara kuvvetlerinde de şu an birçok silahın denemesi yapılıyor. Gerek hava savunma sistemleri, gerek işte karada oluşturulan birçok şey, ki bu arada şunu da söyleyeyim, pilde bir sıkıntı var, şarj bir anda bitebilir. Bu alandaki elde ettiğimiz olduğumuz teknolojiyi Azerbaycan'la birleştirerek hayata geçirmiş olmamızın üretime dönmesi, Azerbaycan'da aynı zamanda bu teknolojiye sahip olması demek. Ve gerçekten biz her konudaki projeyi, Azerbaycan eksiği ne varsa onu tamamlayacak şekilde de dallandırıyoruz. Bu şekilde planlar yapıyoruz. Ki Azerbaycan Silahlı Kuvvetleri bu anlamda işte o nedenle bölgesel bir güç haline gelmiş durumda. Eksiği ne varsa bizle paylaşıyor. Biz de eldeki imkanları sonuna kadar Azerbaycan'a açtık. Ve bu konuda da her türlü paylaşımı yapıyoruz. Ve gerçekten de bunu dediğin gibi bölgedeki gelişmelere göre de konumlandırıyoruz. Eksiği gidiyse tecrübeyi de paylaşıyoruz. Ki ben çok iyi hatırlıyorum, Azerbaycan Silahlı Kuvvetleri ilk daha teşkil edildiğinde o gelen arkadaşlarımın birçoğu benimle bir aynı rütbede eğitim alanlar, şu an Azerbaycan'da ordu komutanı, kolordu komutanı, tugay komutanı çok ciddi yerlerdeler. Dolayısıyla zaten Türkiye'den kökten gelen o eğitim geleneği Azerbaycan'a taşınmış durumda ve yapmış olduğumuz tatbikatlar da bunu çok gerçekten kıymetli bir hale getiriyor. Dolayısıyla iki ordu elindeki her türlü imkanı, yani sevk idare, eldeki silah, araç ve gereç, bunların sahada nasıl kullanılacağı, hatta iki ordunun birbiriyle ortak müşterek harekatı nasıl yürüteceği gibi birçok alanda çok önemli gelişmelere sebebiyet veriyor. Bence bu konuda çok ciddi bir noktaya geldik.
Önümüzdeki süreçte inşallah gelişen teknolojide yeni envantere girecek silah, araç, gereç aynı zamanda Azerbaycan'a da paylaşılacak. Ve böylelikle iki ülkenin aynı anda kalkınması ve aynı anda bir askeri güç, hatta ikisinin de birleşmesiyle bir küresel güç olarak yerini alacağını belirtmekte büyük fayda var. Çünkü bölgedeki gelişmeler maalesef sizi buna itiyor. Bəli, bəli, otomatik ve olaraq, bəli, bu konuda tedbir almaktır. Bəli, bəli, Coşkun Bey, sözünüzə qüvvət. İndi Cənubi Qafqazda situasiyanın da o qədər də yaxşı olmaması sırf Ermənistan səbəbilə. Sizin də qeyd etdiyiniz məsələləri konkret olaraq argumentləşdirir. Sözünüzə qüvvət. Biz isə təşəkkür edirik, Coşkun Bey, bu fikirləri bizimlə tamaşaçılarla bölüşdüyünüz üçün. Bağlantıya qoşulduğunuza görə də minnətdarıq sizə. Əziz tamaşaçılar, bir dəqiqə edirik. Hərbi ekspert Coşkun Başbuğla müzakirəmizi apardıq. O Türkiyədən bizimlə canlı bağlantıya qoşulmuşdu. Azərbaycan və Türkiyə arasında hərbi sferasında hansı əməkdaşlığı aparmaq olar? Bu yol xəritəsi nədən ibarətdir? Bu barədə Elxan müəllim də fikirlərini aldıq. Və Elxan müəllim, sizdən soruşmaq istədiyimiz daha bir istiqamət var. Bu da bundan əvvəlki buraxılışlarda sizinlə dəfələrlə müzakirəsini apardığımız bir tərəfdən təəssüf doğrucu bir məsələdir ki, bunun hələ də müzakirələrini aparırıq, amma Ermənistan tərəfinin təxribatları bitib tükənmir də. Yəni bu danışıqlar olsun, 4-cü Brüssel görüşü olsun, digər məsələlər olsun. Bəs bu dəfə indi yeni bir informasiya çıxıb. Sentyabrın 5-i axşam saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri deməli müxtəlif istiqamətlərdə sərhəd ərazilərdə Azərbaycana qarşı yenə təxribatlar törədirlər. Özü də bunların yanaşması da çox degenerativdir. Elə bir sanki informasiya mübarizəsi bitmək bilmir, çünki özləri təxribat törədilir. Ortada faktlar var, sübutlar var, məlumatlar var. Buna baxmayaraq özləri öz auditoriyası üçün və yaxud da digər yerlərdə oturanlar üçün, digər ölkələrdə oturanlar üçün bir hesabat xarakterli informasiya yayırlar ki, təxribatı güya ki biz törətmişik. Bütün bu hadisələr fonunda, informasiya müharibəsi fonunda necə fikirləşirsiniz? Bu təxribatların səbəbi nədir? 2 dəqiqə yarım vaxtımız var. Əslində biz bunu istiqamət üzərinə qiymətləndirməliyik. Bilirsiniz, indi Brüssel görüşündən sonra siyasilər artıq Ermənistanın siyasi beyin mərkəzləri Azərbaycanın sülh sazişi paketini qəbul etmələri yönündə bir bəyanatlar səsləndirirlər. Bunun əslində o ordunun içərisindəki o Kaçaryan-Sarkisyan rejimindən indiki vəziyyətdə komandir halında olan zabitlərinə yansıya bilir. Əslində onlar daxilində də biraz siyasi hakimiyyətə tabisizliyi göstərirlər. Əslində atəşkəsin olması nədir? Siyasilər direktiv verir sahədə. Döyüş növbətçiliyində olanlar üçün onu atəşkəsi təmin edirlər. Bu görünür ki, əgər Ermənistan siyasi yönündə sülh sazişinə getmək yönündə bəyanatlar verirsə, atəşkəsin pozması bunun tərsini yaradır. Ona görə düşünürəm ki, atəşkəsin pozulmasının digər bir səbəbi də bilirsiniz, indi Ermənistanda o generalların 44 günlük müharibədə bizə qarşı döyüşən generalların da həbsi ilə bağlı bir proses gedir. Onun arxasında duran qüvvələr də bu atəşkəsin pozulması da, yəni sülh sazişinə hazır olmadıkları yönündə mesajlar verə bilərlər və düşünürəm ki, ümumi havada bu atəşkəsin pozulması bizi ciddi narahat etməməlidir. Nə barədə ciddi narahat etməlidir? Bütün sərhəd bölgəmizdə və sülh məramlarının nəzarəti olan bölgədə əməliyyat şəraiti ciddi şəkildə bölmələrimiz tərəfindən nəzarət olunur və atılan hər bir atəşə misli ilə cavab verilir və gərəkirsə o atəş nöqtələri də zaman-zaman Azərbaycanın nəzarətinə keçmə ehtimalı böyükdür.